İkinci tertip törəməyə malik bir cins tənlikləri haqqında mücərrəd terminlərlə danışmışdıq və əgər G tənliyin həllidirsə, onda hər hansısa sabit ədəd vur G də həmçinin həldir. Əgər G və H tənliyin həllidirsə, onda G üstəgəl H da həmçinin həldir. Gəlin misallar edək, çünki düşünürəm ki, bu sizi çaşdırmayacaq, əksinə öyrənməyə kömək edəcək. Beləliklə, gəlin deyək ki, bu diferensial tənlik verilmişdir. Y-ın X-ə nəzərən ikinci tərtib törəməsi üstəgəl 5 vur Y-ın X-ə nəzərən birinci tərtib törəməsi üstəgəl 6 vur Y-ın sıfıra bərabərdir. Biz Y-ı 1 vur 2-ci tərtib törəmə, üstəgəl 5 vur 1-ci tərtib törəmə, üstəgəl 6 bərabərdir 0 olan halda tapmalıyıq. İndi gəlin bir addım geri ataq və necə funksiya olduğunu müəyyən edək. Funksiyanı götürək və törəməsini tapaq, daha sonra 2-ci tərtib törəməsini tapaq. Əksər vaxtlar tamamilə fərqli nəticə alınır. Əgər Y-ı X kvadratına bərabərdirsə, onda Y-2X olacaq və Y-2 olacaqdır. Bunları cəmləsək, sonda 0 almaq üçün X hədləri necə ixtisar olunur? Düşünək, elə funksiya varmı ki, 1-ci, 2-ci, 3-cü və 4-cü tərtib törəmələrini tapdıqda əsasən eyni nəticə alınır? Çox güman ki, törəməni tapdıqda funksiyanın qarşısındakı sabit dəyişir. Əgər mənim videolarımı izləmişsinizsə, biləcəksiniz ki, düşündüyüm riyaziyyatda ən maraqlı funksiyadır. Bu, y üstü x funksiyasıdır. Bəlkə də y üstü x burada işə yaramır, bunu yoxlaya bilərsiniz. Doğrudur, y üstü x bu bərabərliyi ödəməyəcək. Doğrudur, y üstü x üstəgəl, y üstü x üstəgəl, 6y üstü x alınır. Bu ifadə sıfıra bərabər olmayacaq. Bəlkə də y üstü ixtiyarı r sabiti vur x-a bərabər olacaq. Ehtimal edək ki, Y ixtiyarı R sabiti vur X-a bərabərdir. Y-ı ifadədə əvəzliyə və görürük ki, bu tənliyi onun həlli olan R-ə nəzərən həll edə bilərik. Bir yaxud bir neçə həll tapmaq mümkündür. Gəlin bunu edək. Y bərabərdir. Y üstü R X-ı bu diferensial tənlikdə əvəzləyək. Əvvəlcə, onun birinci tərtib törəməsi nəyə bərabərdir? Beləliklə, Y-ştrix nəyə bərabərdir? Zəncir qaydasına əsasən törəmə tapılır. Daxilin törəməsi R-dir. Onda xaricin törəməsi isə y üstü r x olur. İkinci tərtib törəmə nəyə bərabərdir? Y-ştrix bərabərdir r sabitdir. Daxilin törəməsi r-dir. Vur r xaricdə olur. Bu r kvadratı vur y üstü r x olacaq. İndi əvəz edə bilərik. Rəngləri dəyişəcəm. İkinci tərtib törəmə r kvadratı vur y üstü r x üstəgəl 5 vur 1-ci tərtib törəmə olur. Beləliklə 5 R, Y üstü R, X üstəgəl 6 vur, funksiya 6 vur, Y üstü R, X 0-a bərabərdir. Bu bərabərliyi R-ə nəzərən həll edə bilərsiniz. Soldakı bütün hədlər y üstü r x-a bərabərdir. Gəlin bunu vuruqlara ayıraq. Y üstü r x vur, r kvadratı üstəgəl 5 r üstəgəl 6 sıfıra bərabər olur. Məqsədimiz bərabərliyi r-ə nəzərən həll etməkdir. Başqa sözlə desək, r bu bərabərliyin həllidir. Tənliyin bu hissəsi sıfıra bərabər olduğu halda nedir? Y üstü r x sıfıra bərabər ola bilər. Nəyin hər hansısa qüvvəti sıfıra bərabərdir? Əlbəttə yox. Bu, sıfıra bərabər ola bilməz. Bərabərliyin sol tərəfinin sıfıra bərabər olmağı üçün bu ifadə sıfıra bərabər olmalıdır. Bunu fərqli rəngdə edəcəm. Bilirik ki, əgər bunu r-ə nəzərən həll etmək istəyiriksə, r kvadratı üstəgəl 5 r üstəgəl 6 sıfıra bərabər olmalıdır. Bu, xarakteristik tənlik adlanır. R kvadratı üstəgəl 5 R üstəgəl 6 xarakteristik tənlik adlanır. Aydındır ki, bu ali riyaziyyat deyil. Bu sadəcə kvadrat tənliyi vuruqlara ayırmaqdır. Vuruqlara ayırmaq kifayət qədər doğru yoldur. Bu nəyə bərabərdir? R üstəgəl 2 vur R üstəgəl 3 sıfıra bərabərdir. Beləliklə, xarakteristik tənliyin həlləri yaxud başlanğıc tənliyin həlləri R-ə bərabərdir. Mənfi 2 və R bərabərdir 3 olur.
Deyək ki, iki həll tapdıq. Çünki bu diferensial tənliyi ödəyən iki müvafiq R vardır. Onlar nəyə bərabərdir? Yaxşı, birincisi Y bərabərdir. Y üstü mənfi 2X-dır. Doğrudur. Bunu Y1 adlandırmaq olar. Tapdığımız ikinci həll Y2, Y üstü neçə olacaq? R mənfi 3X-dır. Sualım odur ki, bu ən ümumi həldirmi? Sonuncu videoda giriş videosunda öyrəndik ki, sabit ədəd vur tənliyin həlli tənliyin həllinə bərabərdir. Əgər Y1 həldirsə, bilirik ki, Y1-i istənilən sabit ədədə vura bilərik. Gəlin bunu edək. C1-ə vuraq. C1 buradadır. Bu, həmçinin həllimiz olacaq. Bu, daha ümumi haldır və bütün funksiyalar sinfidir. Doğrudur, C yalnız 1 olmamalıdır. O, istənilən sabit ola bilər. İlkin qiymətləri istifadə etdiyi də sabitin nə olduğunu müəyyən edə bilərsiniz. Y2 üçündə eyni haldır. Y2 1 vur, Y üstü mənfi 3 x olmamalıdır. O, istənilən sabit olur. Sonuncu videoda öyrəndik ki, əgər tənliyin həlli varsa, sabit ədəd vur, həmin həll sabit ədədə bərabər olacaq. Həmçinin öyrəndik ki, əgər iki müxtəlif həllimiz varsa və əgər onları cəmləsək, yenidən həll alırıq. Bu diferensial tənliyin ümumi həlli Y olur deyə bilərik ki, Y2 bu X-ın funksiyasıdır. Y2 bərabərdir C1 vur Y üstü mənfi 2X üstə gəl C2 vur Y üstü 3X. Bu diferensial tənliyin ümumi həllidir. Bunu ispat etməyəcəm, çünki ispat daxildir. Onu nəzərdə tuturam ki, biz sadəcə y üstü r x-i yoxladıq. Bəlkə başqa funksiyada vardır ki, burada işlənə bilər. Deyə bilərəm ki, bu ümumi həldir. Bunu ödəyən digər funksiya yoxdur. Beynimizdə yaranan digər sual ola bilər ki, birinci tərtibə nəzərən diferensial tənliyi həll etdikdə yalnız bir sabitimiz var. Bu normaldır, çünki bir başlanğıc şərtimiz var və sabit ədədlər tapdıq. Burada iki sabit vardır. Xüsusi həll tapmaq istəyir isə bir başlanğıc şərt verilən halda iki dəyişəni necə tapa bilərik? Bu elə sizin düşündüyünüzdür. İntuasiyanız doğrudur. Bu diferensial tənliyi həll etmək üçün iki başlanğıc şərt lazımdır. Bilməlisiniz ki, x-ın verilən qiymətində y nəyə bərabərdir? X-ın verilən qiymətində birinci tərtib törəmə nəyə bərabərdir? Bunu növbəti videoda edəcəyik. Görüşənə dək.